Sərhəddə vəziyyət pisləşdi. Hərbi maşınımız minaya düşdü, yaralılar var. Cəfədə son vəziyyət ətraflı videoda. Xəbərə keçməmişdən öncə videonu like edib kanala abunə olun ki, xəbər hər kəsin qarşısına çıxsın. Erməni dəğəlləri kanalı spam edir. Verdiyiniz hər like onlara atılmış bir güllədir. Bizi bu virtual müharibədə tək qoymadığınız üçün təşəkkürlər. Tavuş istiqamətində atışma olduğu bildirilir. Ancaq bələdiyyə sədri bu məlumatı təsdiq etdi. Azərbaycan hərbi yük maşınının mina düşməsi ilə bağlı qeyri-rəsmi məlumatlar var. Yaralıların olduğu bildirilir. Hələ ki, faktı Azərbaycan Müdafiə Nazirliyi təsdiqlənməyib. Andranik, Koçaryan, Sunik və Geqarkonikdə baş verən hadisələrin digər sərhəd bölgələrində də baş verə biləcəyini və hazır planlar olmalı olduğunu bildirib. Ermənistanda qapalı iclas keçirilib və nəticə olaraq mətbuat konfransı keçiriləcək. Ermənlər həmin konfransdan çox ümidlidirlər. Nikol Pashinyan isə 6 əskərin əsir götürülmədiyini, qaçırıldığını bildirib. Ermənlər bu gün ələ keçirilən hərbiçilərin Güyər Ermənistan ərazisindən tutulduğunu bildirib və həmin ərazinin xəritəsini yayımlayıblar. Azərbaycanı dövlət sərhədini pozmaqda günahlandırırlar. Qeyd edək, həmin əskərlər Azərbaycan ərazisində mina düzəltməkən Azərbaycan igidləri tərəfindən mühasirəyə alınaraq əsir götürülüb. Nömrə 1 TV olaraq məsulunu diqqətdə saxlayacaq. Bu hadisə ilə olan məlumatlardan anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş düyməsini açmağınız kifayətdir.